Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar, illərlə əziyyət çəkmək olar. Bilirəm ki, günlərimiz bugünün keçmişi deyil. Hər dövrdə bir şəxsiyyət, tarixin mərdisi deyil. Bir ölkəni xilas etmək, bir məmləkətin işi deyil. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Gəlişi ilə yoxa çıxdı, mərmi yağış, balta külək. Gedişini ağlayırdı, yerdə insan göydə mələk. Hələ yandan ocaqlardan istilik varsa demək. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Harda çəkilir adım. Heydər dedim, coşdu qələm, cənnət məkan oldu sinər. Heydər dedim, sustu bulud, güldü günəş, oldu sinər. Heydər adlı zirvələrə haqqa gedən yoldu sinər. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. İnanır, xalqa sən bağışladın. Bu milləti, bu torpağı canından da çox sevirdin. Ayağını basan yerdə daş üstündə gül bitirdin. Özün getdin öz xalqına, özün kimi oğul verdin. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Səninlədir gələcək. Nə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu korumaq hər bir insanın canından da onun üçün artıqdır. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yer üzülürdü, Allahın yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Zəhməti ilə dircətdiyi yurdunu, gücləndirdi yenilməyən ordunu, ödəyib bir millətlərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi vətən ucalsın, oğulları düşmənləri dağlasın, analar gözünü sevinç ağlatsın, ulu bir sərkərdə, ulu bir öndər. Bu dünyada ən böyük sərvətimiz. Yer topunun sil boğçası, rəngsiz donsuz göylərdədir. Xeyir dua üstümüzdə, ruhun sonsuz göylərdədir. Göydən gəldin, göyə döndün, yerin onsuz göylərdədir. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Küləklər neyləyəcək dünəni